Mediada tanınmış aparıcı Zahar Kemal'ın qayda pozduğu iddia edilən video paylaşılıb. Məsələ ilə bağlı Zahar Kemal manşet azı saytının açıklamasında görüntülərin keçən il çəkildiyini bildirib. Bu çoxdan olan hadisədir. Maşının arxa təkərində problem var idi. Ona görə də avtomobili saxlamamışdım. Keçən ilin yayında olub, bunu indi yayırlar. Yayıblar özləri bilsinlər, cəmaatın işi gücü yoxdur. Qeyd edək ki, Avtosfer az saytının məlumatına görə hadisə mayın 24-də paytaxtın Landau küçəsində qeydə alınıb. Belə ki, Zahar Kemal idarə etdiyi 10VL101 qeydiyyat nişanlı Porsche markalı avtomobilə Hüseyin Cavid Parkının qarşısında ikinci cərgədə dayanaraq yolu zəbt edib. O tanışı ilə yarım saata yaxın söhbət edərək dayanma durma qaydasını pozub.